Bir gün iki dənə dost qəbristanlığa yaxın bir yerdə dayanıb içki içirlər. Baxırlar bir dənə cənazə gəlir. Dostum biri deyir ki, gözlə gedim görüm bu niyə rəhmətə gedib. Qaça-qaça gəlir, cənazəni gətirən adamlara deyir ki, bəs bunun ölmə səbəbi nədir, niyə rəhmətə gedib? Cənazəyi gətirənlər də deyir ki, qardaş bu səhər durardı, içərdi, gün orta içərdi, axşam içərdi, dayanmadan içərdi. Öbürü qaça-qaça gəlir dostunun yanına, butulkanı tullayır ki, daha içməyək də bəs. Adam içməkdən ölüb. 5 dəqiqə sonra keçir, baxırlar bir dənə cənazə daha gəlir. Bu biri dost deyir ki, qardaş, dur bir dənə gedim soruşmuyorum bu niyə ölüb. Gəlirlər, soruşurlar ki, bəs cənazə yiyəsindən ki, bunun rəhmətə getmə səbəbi nədir? Niyə rəhmətə getmir? Deyirlər, qardaş, bu heç içki içməzdi, siqaret çəkməzdi, heç nə eləməzdi bu. Rəhmətə getdi, dayandığı yerdə rəhmətə getdi. Öbürü dost qaça-qaça gəlir dostunun yanına ki, qardaş, götür o qırağa qoyduğun butulkanı içməyə davam elə. İçənlə içməyənin arasında 5 dəqiqə fərq var.